müharibə dövründə arxa cəbhədə hansı işlər görmüsünüz? Təbii ki, arxa cəbhədə yaşayan insanların əhval ruhiyyəsi ovqatı bilavasitə ön cəbhə ilə uzlaşdırılmalıdır. Ön cəbhədə bizim əsgərlər hansı əzimkarlıqla döyüşür vətən azad edirsə, arxa cəbhədə yaşayan insanlar ilk növbədə öz davranışlarından onlara mənəvi psixoloji dəstək olmalıdır. Şəxsən eləyərim. Şəxsən eləyərim. Çünki mənim dayım oğlu dayanada yedik, şəhid olur. İmkan daxilində əlimdən gələn eləyərim. İkinci tərəfdən arxa cəbhənin özü də artıq müvafiq dövlət qurumlarını səsləndirdiyi təxribatlardan özünü qorumaq üçün müvafiq uğurlu modellər üzərində düşünməlidir. Bu mühafizə modellərini də müvafiq dövlət qurumları təqdim eləməlidir. Özüm gənclər sektorunda çalışıram və gənclərimizin müharibəyə zərərverici videolar paylaşdığı, məsələn silahlar haqqında ordumuz barəsində bir şeylər paylaşıb da onların videosunu çıxartması üçün əlindən gələn təsirləri göstərirəm. Nəzərə alsaq ki, Hikmət Hacıyev öz çıxışında bəyan elədi ki, ermənilər hibrid müharibə, hibrid mübarizə formasına keçmək istəyirlər. Mən belə düşünürəm ki, biz çoxdan onların hibrid mübarizələrinin qarşısını almaq üçün ictimai düşüncəni, ictimai şuuru, ictimai psixologiyanı hazırlamalıyıq. Ona görə ki, bizim özümüz hibrid müharibə məsələsində onların qarşısına onlardan 100 dəfə artıq uğurlu modellər qoya bilərik. Onlar unutmasınlar ki, əgər Ermənistanda bir nəfər olsun Azərbaycan türkü yaşamırsa, ancaq Azərbaycanda rəsmi statistikaya görə 50 min erməni, etnik erməni yaşayır. Və hər bir etnik erməni hal-hazırda Azərbaycan vətəndaşıdır. Və üstə gəl Qarabağı tezliklə azad eləyəndən sonra Qarabağdakı erməniləri də öz vətəndaşımız hüququnda, vətəndaşımız hüququnda. Təbii ki, müəyyən müdafiə çətri altına alacaq. Bu təbii bir prosesdir. Onlar unutmasınlar ki, hibrid müharibədə bütün parametrlərdə biz onlardan qat-qat yuxarıdayıq və bizim ictimaiyyətimiz də ona hazır olmalıdır. Ən birinci koronavirus müharibəsi, bu birinci şərtdir. İkinci bir şərt də ki, əlimizdən gəldiyi qədər cəbhə bölgəsinə cəbhədə vuruşan qardaşlarımıza əlimizdən gələn köməyi göstərmək. Arxa cəbhədə birinci müharibədə müharibə xəbərləri ilə əlaqədar hər gün demək olar ki, bütün kanallara baxıram, müqayisəli sürətlə baxıram. Şad xəbər olanda həddən artıq sevinirəm, çox sevinirəm. Ondan başqa imkanımız dairəsində iş yerindən biz deməli əmək haqqımızın 20%-ni müharibə müdafiə nazirliyinin fonduna keçirmişik. Bir sözlə bizim qohum əqrəbədə tanışlarımız hamımız müharibə, şad müharibə Azərbaycan ordusunun qalibiyyətinə inanır və yaxın günlərdə üç rəngli bayramımızı doğma Qarabağın gözəl köşəsi olan Şada dağılanmasını bir səbirsizliklə gözləyirik. Mən özüm də zaten Qarabağdan Şada gözünü açmışam və buna fanatik cəhətdən inanırım. Birinci Allaha dua edirəm ki, bu bütün əsgərlərimiz sağ salamat qayıtsın. Bu 250 ildə itirdiyimiz torpaqları bu nəslin payına düşüb, onlar o torpaqlarını qayıdıb, onlara sahib olar. Qalan pensiyası adamın məhlimdən nəş gəlir. Mənim dayım Allah verir Məhməd, Allah verir oğlu, o da komandirdir. Cəfədədir, ən cəfədədir. Mən də dayıqlım da elə Allah verir Mərdan, Allah verdi. Yaşar oğlu. O da ən cəhədə tankistdir. Danışırsan onlardan? Bəli, dayımla danışıram. Necədir vəziyyət? Yaxşıdır. Qabağı yerlər, hələ iki salam açılır. Salam əleyküm. Deməli, mənim qardaşım, uşaq deməli, qeyd edilədiyi kimi qardaşımın oğlu. Qardaşım 16 ildir, qardaşımın oğlu isə 6 ildir tank deməli, komandirləridirlər, gecədirlər, gidir. Elə mənim qardaşım da əvvəldən olub, veteran olub, Allah rəzir heydər, 5 il əskərlikdə olub, ön deməli, cəbhədə olub. Hal-hazırda neçə dənə askurlar bədənində. Biz, yəni ki, bütün yəni, Astara əhalisi Heydər Əliyev,
deməli davamçısı olan İlham Əliyevin arxasındayıq. Həmişə canla başla hazırdır. Bizim üçün bütün uşaqlarımız canla başla hazırdırlar, getsinlər davaya, getsinlər. Yəni ki, dəstək də olur, hər şey göndərilir cəbhəyə. Dedilər, hələ ehtiyac yoxdur göndərməyə. Bizə belə dedilər ki, dövlətin hər şeyi var. Düzdür, ehtiyac yoxdur. Yəni ki, amma yenə də istəyir ki, göndərək. Ondan qələm sahibi, yəni yaxşı oldu. Bu hamı artıq 80 məhdur. Hələ düşün görməlidir, hələn bir sayısıdır. Bəs siz konkret neyin? Mən qələm sahibi, mən yaxşı yazıram. Həyəcanlansın, zamanat bilsin, nə var nə yoxdur, maraqlansın, nə bilim, mariflənsin. Amma hər şey eləməlidir. Bu əvvəldən, tarixdən belə olub da. 41-45'de Bakı yenirdi. Sizin o müharibəsinizin köməliydi. Yəni ki, bizim başqa düşünümüz var. Ama burada kətçi öz işində məşğul olmalıdır, müəllim öz işində, ziyalı öz işində, hər hansı bir işi var.